Türkiyənin Ankara şəhərində qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin dəstəyi ilə Qərbi Azərbaycan icması, Azəri-Türk Qadınlar Birliyi və Azərbaycan-Türkiyə evinin birgə təşkilatçılığı, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin, Ada Universitetinin və Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin tərəfdaşlığı ilə Qərbi Azərbaycana qayıdış insan hüquqlarının aliliyinin mühüm şərti kimi mövzusunda beynəlxalq konfrans keçirilib. Yeni Çağaz xəbər verir ki, konfransa Azərbaycan və Türkiyədən 250-yə yaxın iştirakçı, o cümlədən Türkiyə Böyük Millət Məclisinin üzvləri, dövlət qurumlarının nümayəndələri, universitet rektorları, elm və iş adamları, qeyri-hökumət təşkilatları və media nümayəndələri qatılıb. Tədbir Azərbaycanın və Türkiyənin dövlət himnlərinin səslənməsi ilə başlayıb. Sonra ümummilli lider Heydər Əliyevin Azərbaycanın və Türkiyənin bütövlüyü uğrunda canlarından keçən şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla anılıb. Daha sonra Qərbi Azərbaycan həqiqətləri və Qərbi Azərbaycan icmasının fəaliyyəti, Qərbi Azərbaycanlıların ləyaqətli şəkildə geri qayıdışı ilə bağlı Qərbi Azərbaycan televiziyası tərəfindən hazırlanan film nümayiş etdirilib. Tədbirin açılışında Azərbaycan Respublikası Prezidenti Administrasiyasının şöbə müdürü Ədalət Vəliyev, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin konfrans iştirakçılarına müraciətini oxuyub. O, Türkiyədə belə bir tədbirin keçirilməsinin xüsusi əhəmiyyətə malik olduğunu qeyd edərək konfransın işinə uğurlar arzulayıb. Türkiyənin Ədalət və İnkişaf Partiyası sədrinin birinci müavini, Türkiyə Böyük Millət Məclisinin üzvü Erkan Alə, Qərbi Azərbaycanla bağlı Türkiyədə ilk belə konfransın keçirilməsinin tarixi əhəmiyyətindən danışıb. Konfrans işini panel müzakirələrlə davam etdirib. Qərbi Azərbaycanın tarixindən bəhs edən birinci panel Türkiyəli tarixçi, Yeni Türkiyə Strateji Araşdırma Mərkəzinin Tarix İnstitutunun direktoru, professor Dr. Kamal Çiçəyin moderatorluğu ilə baş tutub. Paneldə tanınmış tarixçi professorlar İlbər Ortaylı, Aygün Attar, Tufan Gündüz, Okan Yeşilot və İbrahim Etəm Atnur çıxış ediblər. Türkiyə Böyük Millət Məclisinin Qadınlar və Kişilər Arasında İmkan Bərabərliyi Komissiyasının sədri Çiğdəm Ərdoğanın moderatorluğu ilə keçirilən Qərbi Azərbaycan hüquqi və humanitar aspektlər mövzusunda ikinci paneldə Türkiyə Böyük Millət Məclisinin komissiya sədrləri Vedat Bilgin və Dərya Tanıq, Türkiyə Böyük Millət Məclisinin üzvü Zeynəb Yıldız, professorlar Cavid Abdullazadə, Yaşar Sarı və Muharrəm Qılıç çıxış ediblər. Konfransın bağlanış sessiyasında Milli Məclisin deputatı, Qərbi Azərbaycan İcması İdarə Heyətinin sədri Əziz Ələkbərov, Türkiyə Böyük Millət Məclisinin üzvü, Ədalət və İnkişaf Partiyası sədrinin müavini Zafər Sarıkaya, Milli Məclisin deputatı, Azərbaycan-Türkiyə Evi İctimai Birliyinin sədri Tənzilər Rüstəmxanlı və Türkiyə Böyük Millət Məclisinin üzvü, Türkiyə-Azərbaycan Dostluq Qrupunun sədri Şamil Ayrım çıxış ediblər. Daha sonra iştirakçılar adından konfransın yekun sənədi qəbul edilib. Sənəddə qeyd olunub ki, tədbir iştirakçıları Prezident İlham Əliyevin Qərbi Azərbaycana sülh yolu ilə qayıdış məsələsində liderliyini, beynəlxalq hüququn aliliyinə sadiqliyini və ədalətin bərpasına yönəlmiş səylərini yüksək qiymətləndirib, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın haqq ədalətə, sülh və barışığa möhkəm dəstəyini alqışlayıblar. Sonda xatirə şəkli çəkdirilib, iştirakçılara təşəkkürnamələr təqdim edilib.